Azərbaycan, fəxr et igidlərinlə, necə onlar fəxr edirlər səninlə. Can istəsən, canın qurban edərlər, canım sənə fəda, vətən deyərlər. Fəxr eləsən, ey vətənim, fəxr elə, at belində nigarlarım var hələ. İgidlərin hər tərəfə səs salıb, düşmənin ağlar gününə az qalıb. Azərbaycan, sən nə yaxşı ki varsan, mübarizlər yetişdirən diyarsan, mübarizlərlə, sevinclərlə izləsin, bütün dünya Azərbaycan ölkəsin. Rəhman, yaz ki, cəmi aləm eşitsin, Koroğlu qeyrətli nigarın səsin, Koroğlu qeyrətli nigarın səsin.